Ölkə ərazisində yağıntılı hava şəraiti davam edir. Güclü leysan yağışları səbəbindən İsmayıllı rayonunun Sədiyan kəndinin yolları bərbat vəziyyətə düşüb. Girdiman çayına güclü sel gəldiyindən bir neçə kəndin rayon mərkəzi ilə əlaqəsi kəsilib. Hazırda sel axını davam edir. Maşın çıxmır idi. Yarım saatə yaxın var. Təhsilxana maşında da zəng eləmişik. Gəlib aşağıdadır, apar çatdıra bilmir. Qalmışıq yolda. Sər-sər uşaqlarım işə aparamamışam. Maşın batıb qalıb. İndi də bir təzədən bir zülümlə cəmaatın köməkliyi ilə çıxartmışam. İndi gedirəm aşağı düşürəm rayona. Nə qədər xəstə düşürə bilmir aşağı. Yol hal-hazır bərbət vəziyyətdədir. Hal-hazır təkərin bir altına keçirilib çıxıb altına təkərin. O qədər eşiyə görə mümkün deyil. Həkimlərə zəng edirəm, həkimlər bu yola görə heç biri gəlmirlər. Skorlar gəlir, dala qayıdır. Mən də ürəyimlə əlləşirəm, canımla əlləşirəm. Şamaxıda sel səbəbindən yollarda asfalt örtüyü çöküb, bütün yol su içərisində qalıb. Şamaxıda Qırxbulaq çayının Gəleybuğurd kəndi ərazisindən keçən hissəsində isə sel səbəbindən avtomobildə olan 3 nəfər təhlükəli vəziyyətdə qalıb. Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən xilas ediciləri müxtəlif vasitələrdən istifadə etməklə sel gələn çayda qalmış Niva markalı mini avtomobilindəki 3 nəfəri xilas edərək təhlükəsiz əraziyə çıxarıblar. Qəbələdə Dəmiraparan çayının bir qolunda suyun artması nəticəsində Yengicə və ətraf kəndlərə aparan yolu su basıb, təsərrüfat sahələri su altında qalıb. Dəmiraparanın bir qolu ayrılıb, gəlir bizim kənddən keçir. Kəndi iki yerə bölübdür. Kəndin o üzündəkilər bu üzə keçə bilmirlər. Taxıl sahəsi var, əkin sahəsi var, biçim vaxtı. Bir gecə yağış başlayandan səhərə kimi kəndin cəmatı 120-130 cəmat yatmıyor. Hamı qorxu içindədir. Bu su kəndimizin içinə düşmək qorxusu var. Xəstəmiz olur. Xəstə aparmaq üçün, kəndə keçmək üçün bizə 4 qapılı Niva maşın lazım olur. 66 lazım olur, traktor lazım olur. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə isə sabah da rayonlarda bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Axşama doğru isə əksər rayonlarda tədricən kəsiləcək.